Gəncədə daha bir yol nəqliyyat hadisəsi qeydə alınıb. Samux rayonu İnstitut qəsəbəsi sakini 46 yaşlı Araz Əliyev Mercedes markalı yük maşını ilə Sadiq Rəhimov küçəsində hərəkətdə olarkən idarəetməni itirib. Nəticədə yük maşını yolun solunda dayanan 47 yaşlı Gəncə sakini İlqar Məmmədova məxsus Mercedes Sprinterə, daha sonra isə evin hasarına çırpılıb. Qəzada xəsarət alan olmasa da avtomobillərə və evə zərər dəyib. Hadisəyə səbəb yük maşınında yaranan nasazlıq göstərilir, fakt araşdırılır.